Vakiyə surəsində açıq-aşkar Allah Teala buyurur ki: "İnnehu la Qur'anun Kerim fi kitabin meknun la yemassuhu illal mutahharun." Həqiqətən o Qur'an-ı Kerimdir. Bu Qur'an-ı Kerimdir. Amma fi kitabin meknun, bu Qur'an-ı Kerim gizlin olan kitabda məhfuzdur, qorunulur, saxlanılır. Bu Qur'an-ı Kerimdir. Amma bunun əsli hardadır? Lövh-i məhfuzda, Allah yanında həqiqəti, o məknun. Məknun nə deməkdir? Məsələn, niyə deyirlər ki, lövh-i məhfuz? Məhfuz bilirsiniz nədir? Yəni, qorunmuş. Qoruyan yox, qorunmuş. Hafiz qoruyandır. Məhfuz qorunulmuş. Niyə deyirlər lövh? Lövh yəni lövh, lövhə. Lövh-i məhfuz və niyə deyilir? Heç vaxtı tək deyilmir. Hə, Allah bunu lövhədə yazıb. Eşidmərsiniz. Allah bunu lövh-i məhfuzda. Yəni, qorunan lövhədədir bunlar. Yaxşı, niyə qorunan? Kimdən qorunur? Kimdən qorunur? Kimsə qədər onu oğrayar? Yox, yox. Bu, ağıllardan məhfuzdur. Çox üst bu sözlərin həqiqi mənasını bilmir. Ona görə aləm dəyir bir-birinə. Ağıllardan məhfuzdur. İnsanda ən böyük idrak, neymət ağıldır. Hə? Ağıl o lövh-i məhfuza çata bilər, yoxsa çata bilmər? Yox. Mümkün deyir axı. Ağıl nə qədər inkişaf eləyir eləsin, Allah yanında olan lövh-ül məhfuzu, ağılın nə işi var ki orada? Hə, ağıl inkişaf eləyir elmdə, tibdə, texnologiyada və s. və s. qabağa gedir. Amma lövh-ül məhfuzu ağılın işi deyir axı. O qorunmuş mənası bu deməkdir. Yəni, heç kəs Allahın izni ilə, izni olmasa, heç kəs ora yetişə bilmir, o qorunur. Bu mənadadır qorunmaq. Məknun da bu deməkdir ərəbcə. Məknun da bağlı bir şeyə deyərlər ki, heç kəs ora yetişə bilmir. Allah deyir ki, bu Qur'an-ı Kerimdir. Amma fi kitabin məknun. Həmən qorunan, örtülü olan hər tərəfdən olan kitabdadır bunun əsli. Sonra nə buyurur ardınca? La yəməssuhu, ona yalnız paklar toxunarlar. Nə oldu mənası? Paklanmışlar kimdir? Dedim sizə. Əhzab surəsi 33-cü ayədə. Paklanmış Məhəmməd, Əli, Fatimə, Həsən və Hüseyn, Allahümmə sallallahu aleyhi olan paşbalaları. Qur'an özü özün izah eləyir. Qur'an deyir ki, bu Qur'anın həqiqəti kitab-ül məknundadır, lövh-ül məhfuzdadır, kitab-ül məhfuzdadır. Həmən kitab-ül məhfuza yalnız və yalnız paklar toxunarlar. Həmən kitab-ül məhfuza. Mutəhharun. Mənim yadıma gəlir, biz fiqh-ül istidlalı dərsi keçirdik. Fiqh-ül istidlalı dərsi nədir? Bir var fiqh dərsi. Fiqh dərsində yəni dəstəmazı necə alarlar, orucu necə tutarlar, orucu nə batil eləyir, dəstəmazı nə batil eləyir, namazı necə qılarlar, nə bilim, ticarət necə olar, nəyi satmaq halaldır, nəyi satmamaq halaldır və s. Yəni bu fiqh dərsidir. Bir də sonra bir mərhələ gəlir ki, mədrəsələrdə olur fiqh-ül istidlali. Yəni niyə? Nə üçün? Buna istidlal, yəni dəlil gətirə-gətirə. Ki, məsələn, bu hökmün dəlili budur. Na, orucu bu batil eləyir, niyə görə bu batil eləyir? Və o niyələri öyrənirsən, o deyirlər istidlali fiqh. Biz indi həmən dərsi keçirik, gəldik, yetişdik ki, bu dəstəmazsız Quran yazısına toxunmaq olmaz. Həmən bəhsə çatanda bizim də ustadımız, Allah hifz eləsin, Seyid Abdullah Nizamdır. Allah qorusun bütün ustadları, dünyasını dəyişən ustad müəllimlərimizə ruhu şad olsun. O, elə kitabda necə var idi, kitabda olan kimi elə kitabdan dəstəyir də. Dəlil gətirdi ki, Qurana ona görə dəstəmazsız toxunmaq olmaz yazısına ki, Quran yazısına. Çünki Vaqiyə surəsində Allah Teala bu dediyim ayəni dedi ki, Allah deyir ki, Qurana yalnız paklar toxuna bilər. Qurana yalnız paklar toxunar. Mən əlimi qaldırdım, dedim ki, Seyid, Qurana dəstəmazsız toxunmaq olmaz, bu məlum. Bunu bildik. Amma bu dediyiniz ayə ki var, bunun dəlili bu deyir, bu ayə deyir. Bu Qurana toxunmaq olmaz, bunun dəlili var. Hədislərimiz var. Peyğəmbər sələvatullah əleyh və aləhdən, məsum imamlarımızdan Allahın salamı olsun onlara. Bizim hədislərimiz var ki, Qurana dəstəmazsız toxunmaq olmaz. O ayrı məsələ. Ancaq bu ayədən istifadə eləmək, bu düz deyir. Bu ayənin muradı tamam başqadır. Dedi, niyə görə? Nə üçün? İndi o məni danışdırmaq. Özü bilir, sadəcə danışdırır məni. Deyir, niyə, nə üçün? Deyirəm ki, çünki Allah burada deyir ki,
Yalnız Qur'ana paklanmışlar, mutahharun toxunar. Mutatahharun demir. Ərəbcə mutahhar sözü ayrı sözdür, mutatahhar ayrı sözdür. Mutatahhar yəni dəstəmazlı adama deyərlər mutatahhar. Məsələn, indi burada kim dəstəmazlıysa o mutatahhardır. Amma mutahhar isə paklanmış deməkdir. Pak olan deməkdir, paklanmış. Yəni kimsə onu paklayıb. Dəstəmazda biz özümüz dəstəmaz alırıq, yoxsa kimsə biz üçün dəstəmaz alır. Kimsə biz üçün dəstəmaz olsa, dəstəmaz batildir fikdə, şəriətdə. Olmaz kimsə sənsin dəstəmaz alsın. Hə, özün bacarmırsan, xəstəsən, filansan, əlivə kimsə su döksə, o da məkruhdur, amma eybi yox. Amma qaldı ki, kimsə gəlib sənin əlivi yusun, kimsə sənin üzvü yusun, bu dəstəmazda batildir yoxsa yox? Batildir bu. Ona görə dəstəmaz alana heç vaxtı paklanmış deməzdər. Pak olan deyərlər, deyərlər bu pakdır. Daha paklanmış, paklanmış axı kimsə tərəfindən paklanıb. Bir də deyirsən ki, bu məscid təmizdir. Bir də deyirsən ki, təmizlənmiş. Təmizlənmiş deyəndə deməli kimsə durub təmizləyib də buranı. Dedim axı Quran demir ki, la yamassuhu illal mutatahharun. Quran deyir ki, la yamassuhu illal mutahharun. Paklanmışlar ancaq Qurana toxuna bilər. O da bu Qurandan söhbət getmir. Kitabın məknundan söhbət gedir. Bu Qur'anın həqiqəti olan löhv-i məhfuzdan söhbət gedir ki, Qur'anın həqiqətin yalnız paklanmışlar bilər. Dedi ki, sənin dediklərin gözəldir, qəşəngdir. İndi Seyid deyir mənə, ustad deyir. Deyir, sənin dediklərin qəşəngdir. Amma elə ərəb dilində o ərəbdir, mən isə azərbaycanlı. Deyir, amma ərəb dilində dəstəmaz alana da elə mutahhar demək olar. Yəni, amma güzəşdə göz yumsuyu, məsələn, düzdür, əslində mutatahhar deməliyik. Amma göz yumsuyu mutahhar da demək olar. Dedim ki, Seyid üzr istəyirəm, yenə sizdən öyrənmişik, bir ustad sizsiniz, yəni sadəcə olaraq fikir bildirmək olar da. Dedim ki, Seyid üzr istəyirəm, elə biz şək eləsük ki, bu sözdə o güzəşdə getməyə inayət illər ərəb dilində. Yəni, inayətlə eləyə bilərik ki, mutahhari mutatahhar kimi götürək. Dedim, biz şək eləsük ki, görəsən burada inayət var yoxsa yox. Əsıl odur ki, inayət yoxdur, güzəş yoxdur. Çünki güzəşdən özünə dəlil olmalıdır. Sən mənə dəlil göstərginən ki, Allah-u Teala burada dəstəmaz alana mutahhar deyib. Bunu necə mənə sübut eləmək olar? Yolu var bunun sübutun. Bunu deyəndə sonra ustad bir dənə böyük salavat çəkdirdi ki, Seyyidin Ənvatın ruhuna bir dənə salavat deyin ki, həqiqət də budur, doğrudan da budur. Vaqiyə surəsindəki ayə göstərir ki, bu Qur'anın həqiqətinə yalnız və yalnız paklanmışlar. O ayə Məhəmməd və Ali Məhəmmədə aiddir. Allahümə səllə alə Məhəmməd və Ali Məhəmməd.